Azərbaycanda bir sıra ərzaq məhsullarının qiyməti bahalaşmaqda davam edir. Bunlardan biri də uşaqlar üçün satılan süni qidalardır. Apteklərdə və marketlərdə apardığımız araşdırmalar göstərir ki, körpələrini ana südü ilə deyil, süni yeməklərlə qidalandıran valideynlər əllərini ciblərinə salıb əməlli başlı pul xərcləməlidirlər. Ən aşağı keyfiyyətdə olan süni qidalar 10-15 manatdan başlayır. Yox, əgər uşağınıza keçi südü ilə olan qidalar vermək istəyirsinizsə, onda 60-90 100 manatınızdan keçməlisiniz. Necə deyirlər, yüksək keyfiyyət ucuz başa gəlmir. Maraqlıdır, bəs xanımlarımız körpələrini nə ilə doyuzdurmağı seçir? Ana südü yoxsa süni qidalar? Ümumiyyətlə, satışda olan süni yeməklərin artan qiyməti onların cibinə uyğun gəlirmi və keyfiyyətindən razıdırlarmı? Ana südü ilə qidalanmaq uşaqlar üçün, uşaqların sağlamlığı üçün çox vacibdir. Ailə büdcəsi üçün də çox sərfəlidir. Əlbəttə ki, ana südünün yerini heç nə verə bilməz. Amma belə məcbur qalınan hallarda mağazalara üst tuturlar. Düzdür, həmin məhsullar sünidir deyə uşaqların inkişafı üçün müəyyən problemlər yarada bilər. Qiyməti də çox bahadır. Amma həmin qiymətlər aşağı sanılsa daha yaxşı olar. Çünki onsuz da körpə uşaqlar yəni müəyyən xərc tələb edirlər. Onların həkimləridir, onların sağlamlığıyla bağlı. Onsuz onların geyimləri də bahadır. Bir də durub hələ onların yediyi qidaların qiymətini də artırırlar. Yəni bu ailə büdcəsi üçün heç də sərfəli deyil. İndiki dövr üçün çox çətindir. Yəni ana bunun pampers sulusu var, nə bilim, süni qidalar var. Özdə gündən-günə hər gün qiymətlər qalxır, bahalaşır. Yəni çox çətindir. Bir niyə görə analar indi valideynlər bir uşaqdan, iki uşaqla kifayətlənir? Düzdür, məndə 3 uşaqdır. Ona görə yəni mənim fikrimcə daha yaxşı olar ki, biraz endirim olunsa, yəni süni qidalara da kasıblar da ala bilsinlər. Ana südü indi demək olar ki, yoxdur. Olmayan yerdə onda süni qidalar əvəz edilir. Amma belə əvəz edilməyə daha yaxşı olar ki, onların tərkibi ana sütünə layiq olsun. Ana sütünün olan vitamini onun da zəngin olsun. Əlbəttə ona gücümüz çatmır. Ona heç kimin o dərəcədə olana bizi kimi, məsələn, adamların gücü çatmır. Ola bilər ki, indi gücü çatanın əlacı olmur, alır. Amma yox, o dərəcəyə çıxanda gücümüz çatmaz bizim də. Hər gün qalxır da. Demək olar ki, hər gün cəmaatın imkanı yoxdur. Yəqin ki, onun da adamları var, ona da ancaq imkanların gücü çatır. Bizim kimsinin ona gücü çata bilməz. Bizim də güclə öz uşaqlarımızı əziyyətlə, zülümlə yola veririk. İndi vəziyyət çox pisdir, çox çətindir. Gün bə gün hər şey qalxır, heç bir kasıbı fikirləşən yoxdur. Hamı bu dəqiqə öz gününü, gələcəyini fikirləşir ki, bugündən sabaha nə ilə necə yaşamaq lazımdır. O uşaqlara saxlamaq üçün indi minimum 3000 manat maaş almaq lazımdır ki, bu uşaqlar üstə ürək istəyən kimi yedirsinlər. Adi paltar, uşağın əyin başı, paltarları, yemək qiyməti olduqca mən baxıram və bizdə hələ körpə uşağı yoxdur. Ancaq mən fikirləşirəm ki, çox bahadır. Kasıbçılıqdır da, həm də bahadır. Çatdırmaq çətindir. Həm qidası yaxşıdır, həm də ki, keyfiyyətindən narazısınız, deyil mi? Hə, hə. Uşaq yeyirdi, buradan yeyib, oradan qaytarırdı. Bu qidaların qiymətinin artmasının əsas səbəbi onların xaricdən gətirilməsidir. Xaricdən gətirdiklərinə görə gömrük və vergi rüsumları təbii ki əlavə olunur o qiymətin üzərinə. Yaxşı olardı ki, bunun üçün müvafiq strukturlar, dövlət qurumları müəyyən addımlar atsınlar. Ya həmin vergilər və gömrük rüsumlarının məbləği, faizləri azaldılsın. Bu baxımdan hesab edirəm ki, uşaqlar üçün nəzərdə tutulan süni qidaların ümumiyyətlə vergilərdən və gömrük rüsumundan azad olunması məqsədinə müvafiq olardı. Digər tərəfdən alternativ yollar da var. Bunun üçün bilirsiniz ki, Azərbaycanda istehsal sahələri genişlənir və uşaqlar üçün süni qidaların hazırlanması o qədər də böyük və mürəkkəb bir texnologiya tələb eləmir. Bunu Azərbaycanda da istehsal eləmək olar. Necə ki, bildiyimiz kimi uşaq bezlərinin istehsalı ölkəmizdə hal-hazırda mövcud. Uşaqlar üçün süni qida növlərində ölkəmizdə istehsalını təşviq eləmək olar. Məsələn, bu istiqamətdən fəaliyyət göstərmək istəyən tutaq ki, biznes subyektlərinə, sahibkarlara xüsusi kreditlər ayrıla bilər, onlara təşviq sənədləri verilə bilər.